Selamun aleyküm, aziz ve değerli izleyiciler. Bak gördüğünüz bu bağ ta sona kadar, bak buradan başlayarak, bu bədənin yanından başlayarak ta sona kadar, görünməyəcək kadar uzanır. Bura Göyçay Mənzil İstismar İdarəsinin keçmiş rəisi, hazırki arxitektura ve memarlıq şöbəsinin rəisi Ayaz Səfərəliyevə məxsusdur. Bak çekirik kamera ilə, çekir gedirik. Deməli bu getdiyimiz uzanan yollar bütövlükdə Ayaz Səfərəliyevə məxsusdur. Bu Ayaz Səfərəliyevin var dövlətindən sadəcə bir hissəsidir. Qalan hissəsində ümumiyyətlə təqdim etmişik. Bax, bağın içində belə bir dənə də ki, binası var, kiçik bir binadır. Bağın, yəqin ki bu mühafizəçinin yaxud da ki bağda hər hansısa bir fəhlənin iş gördüyü zaman oturduğu bir yerdir. Bağa buradır, bağ burada qutarır. Bağ gördüyünüz bu yer, çıxaq zəhmət olmasa. Baxın, bak burada tamamilə bağ yekunlaşır. O gördüyünüz qarşı tərəf, bak bura qapısıdır, giriş qapısı buradandır. O gördüyünüz qarşı tərəfə də yüzü orada qədər uzanır, oradan da içəri. Deyilənə görə 2 hektardır, amma 2 hektar deyil. Çünki belə kənardan baxanda ən azından bir 5 hektar olacaq qədər görünür. İnşallah ümid edirik ki, bu məsələ aidiyyatı qurumlar tərəfindən aydınlıq gətirirlər. Bu qədər var dövlət, Ayaz Səfərəliyevə hardan olduğu hamısı artı, o aşağı çıxar. Başka bir yolu yoxdur, bir dana adı var. Nədir? Korrupsiya və rüşvət yolu ilə alınmış var dövlətdir bunlar hamısı. Əziz və dəyərli izləyicilər, bax hal-hazırda Göyçay ərazisindən keçən Şirvan kanalının üzərindən keçirik. Bax bu gördüyünüz yeri inşallah ki bir təqdim edəcəm sizə. Bax buralığa keçirik. Bax başladı bu. Kiçik tikintidən sonra bax bu gördüyünüz yer burada məhz Ayaz Səfərəliyevə məxsusdur. Buranın da ərazisi hektarla götürsək bir neçə hektar olar. Bax bu yol uzanır. Bu şeydir. Sadəcə maşınla getdiyimiz üçün çox da görünmür. Bax burada daha sərbəst görünməyə başladı. Bax gördüyünüz bu meyvə bağları, müxtəlif meyvələrdən ibarət olan bu bağ Ayaz Səfərəliyevə məxsusdur. O Ayaz Səfərəliyev ki 2016-cı ildən 2022-ci il tarixə qədər Mənzil İstismar İdarəsini taladı. Qohum əqrəbələrini yığdı ora. Adlarını bircə-bircə qeyd elədiyim bir neçə qohum əqrəbəsini yığıb. Üstəlik işə gün ərzində cəmi 15-20 nəfər çıxır. Amma rəsmi qeydiyyatda ən azı 100 nəfər işçisi var. Bax bu bağ ona, həmin adı çəkilən Ayaz Səfərəliyev, o Ayaz Səfərəliyev ki, bax bu bağ ona məxsusdur. Baxın, yolu da gördüyünüzdə cəhri yolundan gələndə kanalın istiqamətində sağ tərəfdə, bax bu gördüyünüz Raşokkasını da görürsünüz, giriş qapısın. Bax bura Ayaz Səfərəliyevə məxsusdur. Bu da Ayazın var dövlətlərindən bir qismidir. O birisi bağlar təqdim eləmişdim. Bunu da təqdim eləyəm, növbətlər də hanlarınızın hamısını bircə-bircə seçib sizlərə göstərəcəm.